Bakıda təşkil olunan 3 həftəlik kurslarda gücü rəssam Mamuka Caparıcı tələbələrə açıq dərslər keçir. Bu müddət ərzində tələbələr bir çox mədəni təşəbbüslərinin həyata keçirilməsini başlayır. İlk dəfədir yaratma sərinci sənət məkanının təşkil edildiği masterclass'a katılmışam Mamuka Caparıcı'nın. Çox şad oldum, çox şey, bu qısa müddət ərzində çox şey öyrəndim. Mən gips üzərində işlədim, 4 əsərlə iştirak eləmişəm sərgidə. Təlim kurslarında tələbələr öz yaradıcılıqlarında yeniliklər etməklə müasir incəsənət sahəsində biliklərini artırırlar. Üç həftədir tələbələrlə birlikdə işləyirik. Bir həftə işimiz tanışlı xarakterə daşıdı. Biz birlikdə grafika üsulu ilə gips üzərində işlədik. Üç həftə ərzində gördüyümüz işlərin nəticəsi budur. Öz təcrübəmi tələbələrlə bölüşdüm və onlar da nəticə olaraq maraqlı işlər təcrübə. Sərgidə müxtəlif mövzularda əsərlər sənətsevərlərə nümayiş etdirildi. Masterclassların əsas məqsədi ondan ibarətdir ki, gənc rəssamlarda yeni düşüncə tərzi, geniş dünya görüşü əldə olunsun və sözsüz ki, təcrübəli rəssamlar öz biliklərilə də onlarla da bölüşsünlər və bunlar daha da inkişaf elətdirib artsınlar. Yaratma Asir İncisənət Məkanı bu tipli layihələri gələcəkdə də davam etdirmək niyyətindədir. Günəş Ahmalı qızı Turab Məhmədov, Bilir.